Bunu Balaxanı qəsəbəsi ikinci mədəndik. Deməli, 90-cı ildə ər-arvad ev alırlar. Bax bu binanı qonşudan. Qonşular da burada şahiddir. Lakin bir neçə illər keçir. 2005-ci ildə xanım rəhmətə gedir. Evin kişisi gedir, başqa bir xanım alır. 4 uşağa baxmağa. Uşaqlar da kiçik olublar. Həmən ögey yanına dediyi, adı nədə Ulduzdur da? Leyli. Ulduz xanım. Bax, həmən kişi rəhmətə gedəndən, evin kişisi rəhmətə gedəndən, bax belə, baltı ilə qovur, qışqırır, qapını bağlayır, evin oğlanların küçəyə qoymur, içərdəki körpə uşaq, 9 aylıq uşağın qazın suyun kəsib ki, vermirəm, çıxın evdən. Səbəbi nədir? Ev mənimdir. Elə saxla çıxırsan, saxla. Deməli, deməli evin bir oğlu sizsiniz, elə? Bəli, bəli, bəli. Siz də həyətə buraxmır. Xeyr, xeyr, bax bu bağlı. Bağlı, bağlı, bağlı. Bağlı, bağlı, bağlı. Həsən ona da gönlə də gəlir ya. Allah, bunlar bellidir. O uşağın ahıba bunu, Səfarov İzzət Əli oğludur. Bir dənə ver mənə, telefonu ver mənə. Qardaşım, ver mənə. Ver mənə, təşkil. Təşkil onun sifətini o şəkildə verəcəm. Gəl, gəl. Onun videosunu da verəcəm. O, Allah onun belini görsün. Gəl, gəl, düş aşağı. Gəl, qapını aç. Videosunu hansını istəyirsiniz, sizə göstərir. Gəl, düş aşağı, qapını aç. Video istəyirsiniz, şəkil istəyirsiniz. A, qurban onu bezmişəm üçün. Həsən, onu mənə başına kimi bezmişəm. Gəl, qapını aç, qına. Bir saxta sənətlərə də bu düzəşdir. Ev yox, düş aşağı. Başına kim bu səhətlərdə bu düzəltdirib? Yaxalaymışdım. Bax, niyə qapını bağlayıb indi siz qoyub içəri? İşığı söndürüb. Bəli, işığı söndürüb. Suyu kəsib, video çəkmişəm. Oradan video edir. Bu dəqiq ki, qaranlıqda oturmuşuq körpə uşaqla, Allahın olsun. Əl yumağa su yox, işıq yox, qazı kəsib. Buran haqqı belə şey olmaz. Nədən yana eləyirdin mən? 5 dəfə qardaşı var, Səfarov bizdə Təli oğlu. Bu 2005-ci ailə qurub, ikinci dəfə atamla. Ailə həyatı qurub. Bu ailə həyatı qurandan sonra gedib Samusuna məhkəməsində cənab sədr olub, Arda Əbil Həsənov. Allah onu da cəzasını versin. Götürüb bu saxta sənədlər əsasında qeydiyyatı alıb. O saxta sənədlər də bizim maşında, şəxsən deyə orada hansını istəyirsiniz göstərək. İndi üstündən nə qədər vaxt keçib, evdən qovublar məni, köçürmüşəm evimə. Mənə daha suyu qəsd edədilər, videosunda göstərirəm. 128-dən cinayət işi açıldı. Kəndə Mələk Borova var, işi götürdü, bunu çıxartdı oradan ki, tutana iş düşmür. Belə şey olmaz axı. Mən bunu da başımı yapar, deyə tutana iş düşmür. İndi atamız rəhmətə gedib, olmaz. Olmaz, indi atam dünyasını dəyişikdir, nol çox yavru 2021-ci. Aç qapını, Həsən, qapını aç. Bunu alıram, qapınla, əlimdə sulusarım. Bəs buradan açmaq olmaz. Bunu deyilib, bunu verir, sizsiz gedim, oradan dəmir var. Gətirib, qırın, mənə təşkil. Qırtlı var, qalıyıb. Yox, qırtlı var. Qırtlı qır, qırtlı qır. Gətir məhkəmənin qərarını göstər. Sənəm xanım, özünüzü təqdim edin. Mən Aslan Ovabadət qurban qızı. Bu evi deyirsiniz ki, mən satmışam. Bəli, mən satmışam. Mən satmışsınız, hər şeylər. 94-cü ildə yoldaşımla mən qaynım satdıq bunlara bu həyəti. 2005-ci sorğunun yoldaşı öləndən sonra gəlib gedmiş bir ailə kimi olmuşuq. Onlar bizə, biz onlara, bu uşaq burada böyüdü. Bu uşaq burada məktəbə gedib. Bunlar gedib burdan atası ölən, yoldaşı Külsüm xanım öləndən sonra yol ataları gedib evlənib, bu xanımı getirib bura. Ondan sonra da mən buralara gəlib getməmişəm. Yalan nə deyim? Mən ayaq qoymamışam o evlənəndən sonra. İkinci xanım alandan sonra bəli, mən gəlib getməmişəm. Amma bura. Evi siz 90-cı ildə satmışsınız. Bəli, mən satmışam. Mən satmışam oranı, buranı. Sonra ki, belə ki, inayə məhkəmələr də olub, məhkəməyə də gedmişik, demişəm də, danışmışam da, məhkəmədə də demişəm lazım olsa, mən gedib öz adıma həm sovetindən kağız ala bilərəm, getirərəm, verə bilərəm ki, bu həyət mənim olur. Sübut üçün, məhkəmə də mənim ki, lazım deyil.
onlar. Ondan sonra dedilər, geçsinlər, operasiyaya versinlər. Ondan sonra da ki, qalıb, indi daha deyil, uşaqlar yenə də gəliblər, yenə də bayaq. Belə, uşaqları qoyurlar içəridə, qaçsı su tutur. Bəli, sulanı da, qaçsanı da. Bırakmırlar. Deyirlər, biz çəkmişik, amma ki, çəkmişik deyəndə ki, bunlar burada yaşayıblar. Necə olur ki, çəkmişik qazı işığı? Gedmirsən, deyəni, adıma salmışam. Demək ilə mən çəkmişəm, qaz da olur, su da olur, ışıq da olur burada. Sonra öz adımıza salmışsınız. Necə o propiska olub bura, necə o neyiniyib, pasport alıb, neyiniyib. İkinci xanımın evladı olub? Xeyr, evladı yoxdur. Evladı yoxdur ikinci xanımın. Bu uşaqlar, hədə ki, didərdim oldular böyle şiqdə. Nə bilir? Sizdənlər səhər üçün danışıq. Mən Aslan oğlan, Adət Qurban qızıyım, bu məhəllədə yaşayıram. Bu həyət bizim olur. 94-cü ildə biz bu həyəti satdıq bunları, mən, qaynım, yoldaşım. Bunlar kimdir? Bunlar Pülsün xanım, Məmməd Əlidir. Yoldaşı, uşaqları, ataları, anaları. Bunun atan da, mən bezmişim. Gəl, sakit ol, gəl təhətə. Gəl əyətə. Mən bezmişim Allah'ım. Gəl. Təşkini, bu kimdir? Mənim baxmağa gəlir. Salam dəyərli izləyicilər. Bir daha təkrar edirəm ki, 90-cı ildə bu ailə bu evi alıb, bax, qonşu xanımla. Köhnə evlərdir, bax. Bax, oradan bax, oradan vurur. Yandır, yandır. Dəqiqət mənimdə var, köməkçinin yanında da elədir. Işığı çıxıb yandırmaq istəyirsiniz, qoymurlar. Belə olub da. Köhnə uşaq 4 aylı. Keçin, çörə videom var, tutum var. Gəlin, baxın. Bu məşğul sözdür. Gəlin, baxın. Salam əleyküm, hər vaxtınız xeyirli olsun. Neçə saatdir, bax, belə qaranlığa qalmış xanım. Allah onu davansın olsun. Bizim ki, 4-5 saatdir belə. Qaranlıqda qalmışa, bax ki, elə gəldi, yandırmıyor, heç ışıq yandırmıyor, ha, qaranlıqda cəqalıyıq, görbəşatı, termosla get oradan buradan, ha, çay gətir, bax, belə bir də o qazı həri çıxar, o qazla istifadə edirik, bax. Qazı zat da bağlıydı. Qazı da bağlıydı, hə, bax, bununla istifadə edirik. Xanım, neçə vaxtı burada gəlin sən? Gəlin köçüm, sən bir ildən çoxdur da demək olar. Hə, uşaq oldu yox. Qaynatan sağ idi, sən köçüm. Yox, qaynatan 2004-də, 2005-də rəhmətə gedib elə. Yox, yox, yox. 2001-də gedib. Yox, yox, 21-də. 2000-də. 2000-dən qabaq qaynatan rəhmətə gedib. Bəli, bəli. Və qaynatan rəhmətə gedəndən sonra bu xanım hələ burada hegemonluq edir. Bəli, bəli. Elə onun qabaq. Siz evdə tək olanda, siz incidir xanım. Aşkı aşığı keçirir, buyurun, qaz yoxdur, su yoxdur. 3 saatdir siz uşaqla, siz burada qarandığa. Hə, baxa, qaxın, qaxın. Bəli, sonra saxmışıq, verməmişik, saxmışıq. Xanım, buyurun da şimdi bu... Gəlmişdi 90-cı ildə buranı dövlət bizə verdi, kənd çavəki. Verdi, biz buraları parnik salırdıq. Parnikdən sonra 94-cü ildə biz bu həyəti, yoldaşım, mən, qaynım, üçümüz buranı satdıq. Qaynım, yoldaşım, sakit dur. Satdıq buranı bunlara, bu uşaqlara, Məmməd Əli ilə Gülsüm xanıma. Sonra da ki... Bu cavanların atasını anlatıyor. Bəli, bu uşaqların atasını anasına satdıq. Satandan sonra da ki, o anaları 2004-də rəhmətə getdi. Bir evli kimi olmuşuq, gedmişik, gəlmişik, oturmuşuq. Onlar bizə, biz onlara. Sonra ki, anaları rəhmətə gedəndən sonra 2004-də... Anaları rəhmətə gedəndən sonra 2005-də bu Leyli xanıma evlənib. Ondan sonra mən buralara gəlib gedməmişəm. Yalan deyərəm ki, sonra gəldim, getdim. Bir ara eşitdim ki, uşaq evlənib, ulduz çıxıb gedib. Sonra bunun da başına oyunlar gəlir. Yola getmirlər, dolanmırlar, məhkəmələr, sözlər, söhbətlər.
İndi sonra bu məhkəmədən sonra da ki, gəldik, oturduq. Daha bilmirik indi. Bəli, güya ki, güya icra ayrıb da, uşaq üçün oranı ayrıb, buranı. Bəli. İndi həqiqətən onda da gəlib ki, nə mişatçılıq edir də sənə də. Qalmışam söylərdə. Mən indi də gəldim xanımla danışdım. Xanıma dedim ki, gəlin barışın da. Bəli, danışmışam. Bu dəqiqə bir saat bundan qabaq mən danışmışam xanımla da, qardaşı ilə də. Deyirəm, olan olub, keçən keçib də cavan uşaqdır. Qoy oturub yaşasında körpə uşağı var. Yox, mən buranı verən deyiləm, bura mənim belə, mən buranı işığa salmıyım. İşıq mənimdir, qaz mənimdir, su mənimdir, mən çıxdım, mən elədim, mən elədim. Hamısı mən. Siz sual verdiniz mi xanıma? Uşaqlara atalarını haqqı olan evə bırakmırsınız. Bəs siz qardaşınızı niyə gətirib evə salmışsınız? Mən dedim, yox, o sualı vermədim. Dedi, heç kim ixtiyarı yoxdur bu qapıdan girməyə. Dedim, necəm, mən əvvəldən bu qapıya gəlib getmişəm. Sənin evvə də gəlib gedə bilərəm, mən qonşuam, necə yəni gəlim getməyim? İcazə vermədi məni içəri keçməkə, çıxartdılar məni bayraq. Yox. Əbədə xan, sən gəl də bura, sən gəl. Hər şey qaydasında olacaq, kanal da çağırmışam, gəl. İndi medyanın məndən, görən kim qas bizə, niyə? Əbədə xan, çıxsın sözünü deyəsin. Əbədə xan, sözünü deyəsin, kim səhvdir, kim düzdür? Nə qədər də qonşuna sizi soruq? Keçən dəvə mən də dedim, məhkəmədə də dedim ki, elə nə ayrı? Orada, Yox, mən məhkəmədə getdim, eləmək ilə elə, işin olmasın. Mən məhkəmədə də dedim ki, əgər lazımdırsa, kağız lazımdırsa, mən kənd səbətindən ala bilərəm ki, bu həyət mənim olub. Kənd səbəti bilir burada. Sizin adınızdan hələ çıxarılmıyor da bura? Bu adımızda deyil, atam. Bunu dövlət hələ belə verib bizə, kağıtsız dağıtsız. Sizin adınıza verib? Kağıtsız verib də, hələ bir tələbələ pay kimi verib də bizə. Kağıt verməyib də. Sadəcə bizə maraqlı odur ki, 25 ildir mən burada yaşayıram, qonşu. Mən bura gələndə bu uşaq daha 3 yaşında gezi dəyikdə. Rəhmətli maması da sağ idi. Necə olur ki, bu 25 ildir mən burada yaşaya-yaşaya, ata həyətinə praktikadan çıxa bilmirəm, bura praktikaya düşə bilmirəm. Bunlar necə saxta sənətdən praktikaya düşürlər? Necə olur o? Bu uşaq nə vaxtacaq qalacaq küçələrdə? Nə vaxtacaq? Həm də mənə dedilər ki, deyəm bu uşağın. Esir pasportdan qeydə talmaq. Xarş edin, Mehriban xanımla. Neyli xanım mənə qayıt dedi ki, xarş edin. Bu uşağı gəlir, yıxsınlar atasını evinə, belə olmazdır. Xanım, hər gün burada belə səsləyir. Bəli, bəli. Hər gün uşaq bu qapıya yaxınlaşaq, bana belə səsləyir. Ərə gələn adam 2001-ci qeydə talmaq. Bəs sual verirsiniz ki, hərə getməlidir bu? Nə qədər sual veririk, nə qədər danışırıq, o əhəmiyyət vermir bu sözləri, bir üzə vermirlər. Bu uşaq bəs harada gedib qalmalıdır ailəsinə, körpəsi var yanında. Bir evi var, hökmənidə, iki mərtəbə evi var. Dəyərli izləyəcək, bax, bütün qonşular şahiddirlər, ev bunlarındır. Həmən seçmədən deyil, həmən mi deyəm, olsa mən çəkirəm, narahat olma. Xanım, bəlkə gördünüz kimi qardaşlardır. Qardaş vardı. İçəridədilər yalandan çəkiliş edirlər diyor. İçəridən çəkiliş edirlər. Mən dedim o evin də sənətləri var. Yox, uşağın iki mərkədə ev eşiği var hökmənidə, oranın sənəti də var. Mən də dedim sənəti var, getir gəl sənətini görsət mənə. Qardaşı da mənə mənim, demə yalan da. Bu uşaq da xəsarətlər aldı, öldü ölümdən qayıtdı. Üstünü bağlayarsın da qardaşım. Bağlayabilirəm, bağlı yardım, etini bağlayabilirəm. Meri, evdə əziyyət olan bax bu qardaşımız var, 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 var. Şəhid qardaşım. Bəli, 2001-ci ildə bax. Məmmədov günün böyük qardaşımız. Bir qardaşımız şəhiddir. Ata sağ idi, bə? Bəli, bəli. Qadın neçə ildə bura gəlir? 2005-də gəlir. 2005-də gələ-gələ, necə 2001-ci ildə bura praktikə düşür? Allah kömək. Allah kömək. Allah kömək. Allah kömək. 2004-də. Ananız sağ ola-ola bu adam güya ki evi tükür, bəli, güya ki evi tükür. Burada dur da. Atam burada qeyd edib ki, hökmdə. Apardı qardaşımı dəfn eləmək, qayıtdıq ki, evimizə iki dəfə uğru girib. Ay 5-i 1, 7-si də 1. Elcan, bir də Kərbəla sahibi qonşumuz. Tez olur ki, bu evdə uğru olur. Arda nəsən götürür, hərəsinə ayrı-altı cinayət çatır. Nəşim asır. Sonra götürür buna saxta sənətlər SSR-i pasportundan. Götürür buna sabun, sonra balxanı qəzəbədir, ikinci mədə. SSR-i pasportunu bura göstərilir ona. Burada deyil, qət etdir. Bir adı qasmaq, bir adı qurub bunu verib, bunu bizə vermirlər. Məhkəmə hüquq şurasına şikayət edəndən sonra
Kərəm Mansurov qəbulunda olduq. Şikayət eləmişsən, bunu bizə verdilər sanki məktəbə. Bunu necə bir il dala praktikaya düşməsinə bağlı? 5 il dala gəlib, 2001-ə işləyir. Ərzan ver olsun. Eskiri pasta. Yox, buna görə bizim başımız ona. Bir dənə bax, elə çıxır qardaşım. Saxta işləri görən adam. Özdə çıxır. Orada bu dəqiqə bir yox. Leyli xanım, Aleyli xanım. 500 Ali Məhkəmə sədəd verib. Gətirin qərarı oxuyaq da. Gətirin qərarı oxuyaq da. Peşmən polis nə dəlidir? İcra məmuru nə dəlidir? Məhkəmə tərəfindən. Bəli, saxta sənəd tərəfindən. Şəhət deməkdir. Təməhli eləyir ki, bu yetim. Bunun yetim uşağın evlənməyi niyə qapılarda olsun? Məsələn, ailəsindən bir yerə yığılanmayıb. Bir dəfə bir müzəməlli bir uşaq kəsilib, su kəsilib, uşağı var. Uşaq Allah haqqı dalınca elə ağlayır, adamın ürəyi ağlayır. Deyirəm, bax, qanın qarqışı sizi belə pərəm-pərəm salanlara düşdür. Həsən, bir il bundan öncə mən bura niyə gəlmişdim? Çox xayiş edirəm. Həqan xanım. Bəli, bəli. Nöqtə vurdunuz. Mənim ziyar axşamımda da bura polisləri tökdü, qanunsuz olaraq. İcra məmurunu tökdü, rüşvətlə. Bizim burada ziyar axşamı keçmək qoymadılar. Foto şəkillərimizi görsədim. Ziyar axşamımız burada olubdu. Palatkamız orada olubdu. YouTube-da videolarımız var. Bu saat gəlim qonşuların önəmanını görsədim. Mən necə oldu bura gəldim? Çox xahiş edirəm, qısa bir məlumat verin. Gəldi polislər töküşdü bura icra məmuruna. Davam etsə burada toy olmaz. Polislər bilmirdi bu işi. Polis dedi ki, icra məmuruna. Firdos Vəliyev ki. Dedi ki, bəs belə belə də. Biz getdik Çamlıçı məhkəməsinə. Getdik ora. Bə qurban olum, nə olar? Bir adı, onda da sədr çıxmışdı Qarabağda. Boş bekarsıq idi məhkəmədə. Nə işdə görür Allah bilir. Mə qurban olum, nə olar? Bu nə deməkdir? Mən toyumu eləmiyim. Məhkəmədən çıxanda bu xanımla qarşılaşdı. Dostlarımızla ki, özümüz getmişik, imkan verin toyumuz eləyə. Nə qurban olum? Diyar axşamın günü. Oradan gəldi Fərqana xanım. Oturdu burada, düz bizim evdə. Toyum da oldu, diyar axşamım da oldu. Yas yerində burada verib 3, 7, 40. Belə şey olmazsa qurban olum. Mən Fərqana xanım şəxsən burada ol toyuqsanlar. Diyar axşamı qadına kimi. Videolarımızı görsədim burada. Mən həmin günü bura gələndə Teştər qazanlar dağıdılmışdı. Teştər qazanlar dağıdılmışdı. Mən neyinim bu? Bu horunlamış adama mən neyinim qurban? Hə, baltanəndə bəli. Uşaqların südüm çəkir. Gəlin ceyizini dağıtmaq istəyirdi. Uşaqların südüm çəkir. Al onu əlini. Biraz böyüt, biraz böyüt. Yox, mən böyülənməyim. Hə, böyüt, böyüt. Baltana böyrünə bax sən onu. Əlindən almaq istəyirsən, verin. Ara verir. Al onu. Bu balta ilə hücum çəkməyəndə siz bu həyətdən... Hə də hücum çəkir, uşaqların sünəz bu. Körpə şofa qardaşım deyil, uşaqlarıdır. Olmaz axı. İndi mən videonda görsədim, yer axşamda da görsədim. Hə, balta ilə mənə hücum eləmişdi, uşaqlarıma hücum eləmişdi. Bax qardaşım. Bu axşamı görəm. Burada olub mu diyar axşamı? Yalan danışıram. Aynı tarafına girək mi? Baxın. Baxın. Onu yuxarıya qaldırırsınız. 5 gün kim 20-sini deyir lan? Bax. İndi bunun tarixini göstərirəm. Bax burada mənim deyir axşam oldu da. Bax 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 bax. Bura haradır? Bu deyir axşam lazımdır. Burada deyir axşam oldu. Palatka da oldu. Bir yana görürüm. Deməli burada... Göçlər şeydir. Burada deyir cehiz gəlin zat gəlməsin. Siz burada nidur edirsiniz. Bu gün yana balta ilə mücud təkibsiniz. Bu günlərində. Yo, bu gün yana düşsünüzdə tüpkü çıxın buradan. Qalxını qoymur. Əlinə nə alır üstümüzə durmur. Bir evə hücum təyirmiş, qalxını bağlanırsam. Allahın dostu özüm bağlanır. Işığı söndürür. Əlinə nə alır durmur üstümüzə. Qoymur. O baltanı götürməyiblər. O Samson ana məktəşi gəldi, polis məktəşi. Sağ ol. Onun əlindən də gələ kimsə bura öldürə. O balta ilə də içəridədir. Çıxmıyor bu balta ilə. Suyu kəsdi oradan. Bugün sizi nə ilə təhdid edirdi? Ancaq hədəlik mənim. Ancaq baltayla. Baltayla. Mənim əlimlə vurdular o qapının ağzında. Tutdu, vurdu. Cinayət şahsız verir. Mən başımın izi var, foto şəkillərim var. Mən şəkil görsədim, başımı görsədim. Bax, siz də bu evin oğlusunuz. Bəli, bəli, bəli. Sizin də ixtiyarınız yoxdur bu evə girməyə? Evə girməyə imkan vermir. Bizi provokasiya çəkir. Bax, qapını bağlayır, şər böhtan eləyir. Polis səni hədəliyir. Nə biləyim, sizi tutturacağım, sizi şərə salacağım. Şərlə, böhtanla, bax, belə polisləri tökür bizi. Bunun da əlində əsas nədir? Saxta sənətlərlə, baba, seri pasportu, 2005-ə seri pasportu məhkəmədən qərar götürüb.
Məhkəməyə müraciət eləyir ki, hörmətli məhkəmə. Bu SR pasportunu təcəl edib adamlarla. 2005-ə, bəli. Bunu da niyə eləyir, qardaş? 2005-də atamla nikahdadır. Nikahı gizlədir, vəsiqəni gizlədir. Çünki nikahda atamın familiyası biz çıxırıq, atam bilir, biz bilirik. Bu SR pasportunu özündə saxlayıb. Bəli, özündə saxlayıb, saxta sənədlər əsasında 5 günə qətnamə edir. İnternetim yoxdur, əmimdir, hə, buradan getmişik. O qardaşı var ya deyirsiniz. Bəli, səfər bu oyunudur. Buranı səfər üzrə. Çox xahiş edirəm, 102 əcəyə vurun. Başlıqdan. Bir də vurun. Bir dədən gələn ki, polis nə gəlmir. Dəyərli izləyicilər, burası Sabunçu rayonunun Balaxanı deyilən sahəsidir. Saxta sənədlərlə evin əlindən almadı. 90-cı ildən bax burada bir xanım var idi. O satıb bunların ata-anasına. Ata-ana rəhmətə, ana rəhmətə gedəndən sonra ata gedib ikinci xanım alıb gətirib. Ata rəhmətə gedəndən sonra uşaqları döyür, baltalayır, dağıdır ki, çıxın evdən, ev mənimdir. Hal-hazırda qardaşı ilə özü bu həyatda hegemonluq eləyir. Uşaqları döyür, vurur. Gördüyünüz kimi qapını bağlayır. Körpə uşağı qaçsız, susuz qoyur. O mafiyazı 5-ni mən buradan 5-ni. Bizim sayğımız 1-dir. Bəli, bəli, bəli. Öcəy analığında mənə elə gəldi ki, mənə baxmağa gəlib. Niyə 5 ondan sağa çıxır? Mən niyə bu saxta sənədlər əsasında gedirəm? Gəlibdi indi sizə. İndi deyir, çıxdım mən. İndi bir dəqiqə. Bu evin yarısı sizindir, yarısı. Bəli, 4 otaq olub da, 2 otaq almışıq. Hələ məhkəmə ayırmadığına görə sayğaclar da ayrılmayıblar. Yoldaşım bu saxta mənə. O da burada, bax bir otaq. Otaq. Hələ gəl bir yana tutma. Hələ hamamı da burada. Oranı da siz özünüz deyir. Bəli, bu çoxdan tikilidir bu. Təqiqətən tikil yoxdur. Yəni hamı özləri, hamısı qondanlar. Belə aldım da bura. Bu çox tam şeylərdir. Həsən mənim evimə soxulub, Ulduz mənim evimə soxulub. Ki 5 gün olan qətnamə, bax Allah şahididir bu qonşular. Öz də bura qeydiyyata, bura biz 94-dən, Həsən bir dəqiqə, 94-dən biz burada yaşayırıq. 90 müraciət eləyirik biz dəfələrlə, bizim qeydiyyata almayıblar. Çünki bura qanunsuz tikintidir, bir də neft ərazisidir. Amma təəssüflər olsun, analığımız bizim xəbərimiz olmadan 5 günə müraciət eləyir, qeydiyyata da düşür. 15-18 il sonra atam rəhmətə gedəndən sonra bu sənədləri üzə çıxardır ki, ev mənimdir, tanımıram, mənim evimə soxulmasın. Belə haqsız olar. Belə qərar da köhnə tarixədir. Bəli, qərar. Sağ olarkən alıb qərarı. Gizlin alıb da gizlədib, indi çıxardı. Vəsiqəsini də bu qətnaməni də. Bəlkə elə bunu da qətnaməni də təzə vaxtda köhnə tarixə alıblar. Ola bilər. O indi bilinmir, bəlkə təzə. Bəli, o vəzifəsində deyil, cənab prezident 2006-cı ildə vəzifəsindən azad eləyib. Biz məhkəmə hüquq şurasına müraciət elədik, dedi, bəli, bu saxta sənədlər əsasında olur, müraciət eləyin prokurorluğa. Şükürlər olsun, indi prokurorluq icraata götürüb bu saxta sənədləri. Bir iki üç gün onlar əlaqə saxladı, prokurorluq icraata götürüb. Sabunçu rayon prokurorluğu, bəli. İndi biz əziyyət çəkirik bu saxtakarlıqla. Həsən, bizim imamımıza gedir, şıqı yandır, qazı yandır. Yox, şıqı yandırır. Qazı kəsib, suyu kəsib, qoşmaq mümkün. Haradan kəsib? Bax, bu saxta sənədlər əsasında yerimizi mənim üçün. Şıqları yandır, hamısı yandır. Yandı, yandı. Hə, yandı, yandı. Bəs qazı haradan kəsib, göstər. Oradan da oluyor. Haradan? Suyu bax, buradan. Arxadan. Buradan doğrayır suyu. Qazı haradan kəsib? Özü kəsib, yoxsa kəsirib ki, məsə? Yox, özü kəsir. Özü kəsir, kəsirir, bəli, özü kəsir. Kəsirir də, qardaş, suyu nədə kəsirdirəcək? Sonra neynir? Qonşuluqdan iki nəfəri. Özü kəsə də bilməsə, yəqin ki, qardaşına kəsdirir də, kişi xeylanı kəsdirir. Bəli, bu işin başında da var. Qardaşı. Səfərov Rizad Əloğlu. Bir dəqiqə içəridir, bana bir çıxmır çölə. Bir dəqiqə, mən müraciət eləyirəm cənab prezidentimizə.
müraciət eləyirəm prokurorlarımıza, məsuliyyətli orqanlara, xahiş edirəm, bu saxtakarlığa son qoyulsun, bu saxta sənət araşdırılsın. Səfərov İzzət barəsində tədbirlər görülsün. O evimizi mənimsəyir, kasıb yetim uşaqlarıq, sabahsızlıq deyən bizim haqqımızı, hüququmuzu tapdalayır. Səfərov İzzətdir bu işin var. Xahiş edirəm, cənab prokuror. Səfərov İzzət Erdoğan indi qardaşıdır. Bizi təhdid edən ki, siz kim təhdid edir? Bəli, şahiyyəcəm, çıxıracam, bəli. Xanım, siz girmişsiniz bu həyətə bayaqları. Sizə nə dedi? Mənə çıxartırdılar bayraq, dedilər, gəlib girmə bura, sənə ixtiyarın yoxdur bura girəsən. Onların onlar girmə, mən polis çağırmışam. Mən də onlarla yaxşı-yaxşı danışdım, insan kimi. Dedim ki, olan olub, keçən keçib də daha keçənə güzəş deyərlər. Gəlin, oturun, barışın. Yetim uşaqlar bunlar. Möhtərəm prezidentdən də xahiş edirəm, Mehriban xanımdan da xahiş edirik biz. Gəlsinlər, bu işə əmcan çəksinlər. Bu uşaqları yerbə gelir. Yadınıza gəlib bir il öncə, bir neçə ay olar da. Diyar axşamı idi, mənə gətirdilər uşaqlar bura. Bəli, yadımda. Bax, bu xanım buranı dağıtmışdı, qonaqları qovmuşdu. Bəli. Mən burada oturandan sonra yenə bax belə bağladı pəncərələri qapını, çıxmadı. Bəli. Leyli xanım. Leyli xanım. Çox xahişli. Çıxın, açıqlama verin. Bəlkə siz danışırsınız. Bəlkə əlinizdə sənədlər var, Leyli xanım. Bəlkə siz doğrusunuz. Haqlısı çıxsın, biz də deyək ki, bəli, biz çıxdı. Amma belə saxtakarlıqlar. Mənə də sonra dedilər ki, göy uşağın iki mərtəbə evi var, sənədlərini gətirsin. Qoy gətirsinlər o sənədləri görsənsin. Sənədlərini gətirin, bəlkə haqlı tərəf sizsiz. Niyə biz hər dəfə gələndə gizlənirsiniz? Qardaşınız içəridədir, niyə çıxılır? Səfərov İzzət çıxsın çölə. Bayaqdan bura xoq eləyirdi, baltəlini gəzirdi. Çıxsın çölə, indi cavab verirdi. Cənab prokurordan xahiş edirik. Səfərov İzzət Əloğlu barəsində tədbir görsün. Bir vətəndaş olaraq. Bu dövlətin, bu millətin yararlı vətəndaşı olaraq, dörd qardaş olmuşuq, bir qardaşımızı vətənə qurban vermişik. Haqqımızı, hüququmuzu tapdalayırlar, cənab prokuror, cənab prezident. Şəhid. Bəli, bəli, 2001-ci ildə 20 yaşında cavan qardaşımızı qurban vermişik vətənə. Amma bugünkü gün Səfərov İzzət Əlioğlu, Səfərov Leyli hər ikisinin saxtakarlığı əsasında biz düşmüşük küçələrə. 5 ildir zulümlər çəkirik, bezmişik. Xahiş edirik. Cənab prokuror, bu barədə tədbir... Şəhid oğlu, torpağı qanı ilə alıb, qayıtmayan... Bəli, dörd qardaş dördümüz də vətənə yararlı. Evdən çıxarırlar. O ərə gəlib, biz nə deyirik? Allah nə qədər ömür verib, yaşasın. Amma mənim ölülərimin haqqını tapdalamasın. Bu saxta sənətlərlə bizi küçələrə atdırmasın. Biz hüququ dövlətdə yaşayırıq, xahiş edirəm. Hüquqi qiymət verilsin buna. Ömür qardaşlarınız nəradadır? Bir də yazıq biri oradadır, bir gələ bilir ki, bir qardaşımız da rayondadır, bəli. Rayonda. Gələ bilir ki, qapı bağlı nə içəri daxil ola bilir, qallıq küçələrdə. Açarı dəyişir, amma əlimizdə məhkəmənin qərarı var, giriş-çıxış qadağası ləğv edilsin. Bu saxta sənətlər, saxta bezmişik biz. Hamısını söndürüb da, bax. Hamamın şığını söndürür. Qazı necə kəsir? Bax, suyu, qazı, bu dəqiqə suyu açaq, su gəlmir ora, bax, əziyyət çəkir. Söndürmü şığını? Təkifin işini yandı, qızım. Buradan da müraciət edə, buradan da müraciət edə, bizlə yoldan edə. Mənim işimi düzüm, qorxun. At suyu. At suyu. Bax, bu Həsənin evi də evin kiçik oğlunun məhkəmənin qərarı icazə verib ki, Həsən burada yaşamalıdır. Toy günü icazə vermirdi gəlini bura gəlməyə, yadımdadır. Toy gəlin bura gəlməyəcək, Həsən qalsın gəlin gəlməsi. Bax, bu gəlin cəhizləridir, bu evin körpə uşağıdır. İnsan nə qədər... Nə qədər insan qəddar olar ki, bir körpə uşağı bu ərə atsız. Bir atamızdır, yanında olmuşuq, problem olub əl atmışıq, ürəyindən əməliyyat olmuşuq. İndi mən neyini bu etdim? Yox, da bu evlər mənim deyir ki, Həsənin evi var Hökməlidə. Necə evi var ki, bu Hökməlidə bu Həsəni gəlin ata evində yaşayır. Mən bunu bilmək istəyirəm.
Həsənin evi olsaydı, Həsən gəlib öz evində yaşayardı da. Neyinə lazım idi buralar? Neyinə lazım idi bu davalar, bu sözlər, bu söhbətlər? Yazıb uşağın başı patlaması. Xahiş eləyir də bizim biz bura gələndə, deyər əşəmi, uşağın dolların dağıtmışdı. Yadımda da xanımla oturmuşdu. Digər axşamında da burada olmuşuz, danışmışıq sizinlə də, hamısını demişik, bu qədər də olmaz ki. Bir il nə qədədir, bu uşaq nəçə indi, bu uşaq əzab çəkir. 2019-da məhkəmədə. Kimə müraciət edirsən, bax bu torpaq sizindir. Əgər qanuna qalanda siz çıxarda bilərsiniz bunları. Siz vermişsiniz bu torpağı. Bu torpağı biz vermişik onlara. Biz dövlət vermişik. Tərəfindən sizə verilib. Bəli. Pay verilib. Bəli. Bura bizə pay verilib. Biz də sonra bunlara satmışıq. Satmışıq. Bəli. Satmışıq 2094-cü ildə. Yenə də sənəd sizdədir. Bələdiyyənin dövlətin verdiyi sənəd. Yenə də sizin adınızdadır. Hə. 20 ay lazım amma 5 il müddətə deyil. Sizindir. Bəli. Tək qonşu yaxın qonşu olmuşuz. Ya gedib gəlmişik olmuşuz. Hə. Gedib gəlmişik bir evli kimi olmuşuq. Bir evli kimi gecə gündüz biz burada, onlar bizdə. Bir yemişik, biz içmişik biz. Biz ayrı düşməmişik. Gülsüm xanım öləndən sonra getdi Məmməd Əli bəy. Evləndi. Sonra bizim ayağımız buralardan kəsildi. Kəsdilər. Kəsdilər ayağımızı. Kəsilmədi. Baş eləyəndə sizdən bilmirəm indi bu zaman gedir sonra gedir. Siz işə gedəndə. Xanıma xanım. Öz xanımınıza da. Körpə uşaqlandı. Təzdi göstərir. Bəli. Hamısı bir Bir dənə oldu. Bir dənə izzətdən gəldi. Harada yaxşı. Onun burada nə işi var? Telefon işi yandı. Telefon işi yandı. Gəl burada. Şahsı yetimdir. Niyə bu adamı saxlayırsınız? Şahsı yetimdir. Dəyərli göstərir. Leyli xanım, Ali Məhkəmənin qərarını göstər zəhmət olmasa. Gətir qərarı göstər. Xanım, pəncərədən bir də Ali Məhkəmənin qərarını göstər. Necə? Malaları getirin bax. Buradan bura gəlməyim evə məndən almaq deyil. Niyə axı? Kisi gələmişəm sənə. Bunları qoydular, qoydular ata həyətinə girmir. Amma özü gəlib oturduqda. Uşağı yoxdur da. Olmuyor. Yoxdur. Bəli, ona görə də havalanır. Ev alınızdan almaq istəyir. İndi 2005-də dünyanın birində yoxsa ikincini gəlir. Bu dünyasını dəyişəndən sonra. Qadının birinci. Hə, bəli. Şeyləman onun da başqadır. Leyli xanım, gəl pəncərədən göstər. Siz gətirin göstərin də bunlar iddia edir. Siz də bir qarşı tərəf kimi çıxın mövqeyinizi bildirin də. Leyli xanım, bizim üçün pərdə yoxdur. Siz onlar gətirin görək günah kimdədir. Gətir göstər də Leyli xanım. Biz bunları istəyir. Vətəndaş çağırıb, siz kimsiniz bu evdə? Siz kimsiniz xanımın yerinə cavab verirsiniz? Sizdə kilim var. Yox, qanun nümayəndəsi çıxın cavab verin. Media. Media. Azərbaycan mediası. Harada eləyirlər bəs medianı? Necə? Hansı qərardan danışırsınız? Vətəndaşları evlərindən girib çıxmağa qadağa qoyursunuz. Hansı qərarı gətir görsə, qatır cildənmə. 2005-də bu evə gəlin gəlmişsiniz, 2001-ci ildə qeydiyyata düşmüşsünüz. Hansı əsaslarla? Ay xanım. Jurnalist demək istəyirsiniz? Sizlə danışmıram, bəy, xanımla danışıram.
Ay, sən mənə prokurorluqla qorxutmayın, sən kimsən ki? Deyirəm ki, Azərhədə qorxu gəldi orada, yekəcə danışma, sən görürsən ki, qadınla danışıram, özünü soxursan ortaya. Hanı, siz 2001-ci ildə Rusiya SSR pasportu ilə necə qeydiyyata düşürsünüz mənzilə? İzzət bəy, sizin vicdanınız necə qəbul edir ki, səhər açılandan uşağı susuz, qazsız qoymuşsunuz? Niyə görə çıxıb keçirmişsiniz? 9 aylıq körpə uşağı. Bəs prokurorluqda o da deyəcəksiniz mi? Onlar indi gəlib giriblər bura. Burada yaşamırlar onlar. Onlar burada yaşayır. Biriz bundan qabaq mən burada toyda olmuşam. O suala cavab verin də. Siz necə olub ki? 2001-ci ilə necə qeydiyyata düşmüşsünüz? Bu uşaqların anası burada uşaq ola ola. Siz bunların evində necə qeydiyyata düşmüşsünüz? Məhkəmə gəldi burada baxış keçirəndə. Hansı başlayın xanım? Sual başqadır, siz baxışdan danışırsınız. Mən deyirəm ki, 2005-də bu evə gəlin gəlmişsiniz. 2001-ci ildə siz bu evə necə qeydiyyata düşmüşsünüz Rus pasportu ilə? Yox, öldü məndən. SSR-in pasportu ilə qeydiyyata düşmüşsünüz bura. 2001-ci ilə. 97-ci ildən SSR-in pasportu ləğv olunubdur. Siz necə SSR-in pasportu saxlayırsınız özünüzdə? Azərbaycan pasportu yoxunuzdur. Ulduz xanım, siz qərarı göstərin, biz çıxaq gedək. Leyli xanım. Ay xanım, suala bir cavab verin. 2001-ci ildə siz necə qeydiyyata düşmüşsünüz və hansı hakim bu qanunun pozuntusuna imza atıbdı? Səs gəlmir. Qurbağa gönlə daşardılar. Bayaqdan nümayəndəsiyəm deyən adam da dillər burada. İzzət bəy, nümayəndəsiz. Siz göstərin qərarı. İzzət bəy. Leyli xanım. İzzət adlı şəxs. Leyli xanım, siz də xanımsınız. Mən də xanımam. Açın qapını. Açıqlama verin. Niyə görə qapını arxadan bağlayıb, qıfırlayıb, uşaqları evdə gürov saxlayırsınız? Leyli xanım. Niyə gəldim? Ver, mən danışım polislə. Təəssüflər olsun ki, 102 xidmətinə dəfələrlə zəng olmağına baxmayaraq, onlar deyir ki... 102-yə zəng olunur, bir dənə polis nümayəndəsi gəlmir bura. Onlar da deyir ki, biz gələ bilmərik, qorxuruq. Hanım, mənim hamısı sənətləri göstərdi, SSR-i pasportu. Görmüşəm, hamısını gördüm. Bəli. 2001-ci ilə saxta sənətlərindən qeydiyyatə düşmək. İndi çıxsın çölə. Sabah versin. Hamı buradadır. Bir dənə desin ki, mənəm bu ev mənim. Hədə, 2005-də gələn qorxsun bura. 2001-də necə bu gedir şey alır? Toydan sonra nəyə müraciət etmədi? Dedim sənə, gəl gedək sənətləri verək. Səfərova Leyli. Leyli. Məmmədova indi düşüb. Məmmədova Leyli, indi bu deyil. Səfərova Leylidir. Saxta sənətlərdə. İndi Məmmədova Leyli kimi düşüb. Bəli, bəli. Məmmədova deyil. O da niyə Məmmədova deyilmi bu vaxtda? Bax, Məmmədova deyilsə, qardaşlar çıxırdı oradan. İcazə verirsən, bu səni evə qədədə düşür. Vərəsələr çıxarlar. Bu çıxmasını Səfərova hamiləsindən yaxınlaşıqdan sonra məhkəməsinə qeydədə düşür. Olmazaq belə şey, qurban olaraq. Nə də deyirsiniz, Şıxlığa keçək, hansı sənət deyirsiniz, bax, Sokarın, Balaxan, Oğulin, hamısını görsədək. Qonşuların cənab prezidentə bayaqdan göstərdiyiz. Sadəcə bu şəxslər niyə bu səfər vizə çölə çıxmış səhv buna görə. Niyə çıxmır da o kişi? Mən də deyirəm. Nümayəndəsi Ay İzzət bəy, bir nümayəndəyəm deyir. Mənim polisə nə edəliyim? Qurban olaram, mənim icra məmurundan hədəliyim. Amil Əmrovu çağırırsan. Sizinlə bir sinifdə oxuyub. Mənim bağcaqdan bir yer. 9 sal orta məktəb. Bağcaqdan bir yer. Bu ev bu çox olmuş, 20-70 il. Məktəbi də bu məktəbdə oxumuş. Mən də bu məktəbdə oxumuşam. Yəni bu Neçə idi ki, bu problem yalanır. Neçə idi. Xarş eyləm. Siz burada yaşadığını çaldı. Xarş eyləm bu haqqına. Nət belə bıraxır, çıxmadan etəri. İndi bu günə edirəm. Ora kıfıl vurur. Darvazanı açarın dəyişir. Bu dəqiqə görsə də bilər. Açar yollaşım. Gətirim görsə də. Niyə açar dəyişir sana? Ora niyə? Açarı gətirir. Bizə dəqiqə. Neçə idi ailə adamdır. Neçə idi ailə adamdır. Uşağı da var. Neçə idi özü də qalıb. Özü də qalıb. Yəni hər gün bu şəxs burada qalır da. Burada qalır deyəsə nə vaxt burada qalır? Ailəli də burada qalır. Ha toyun da burada olub, nişanın da burada olub. Ayaqsamısı da burada olub. Yetirik mərasimi də burada verilibdi. Biz başımız qarışıb torpaq alırıq. Qəbir daşı düzəldirik. İslam dininə uyğun olaraq yas mərasimi də verir. Bunun işi də nədir qardaşının? Gedir girir tabunçuya, Amil Əmrovun yanına. Baba gəbin, çıx gəbin. Ay niyə çıxardırsan axı məni? Yenəm ki, nədir ki?
Yox, hansı qərar əsasında deyəcək çıxar? Yəni ki, 2005-də o saxta yoxdur, 2005-də gəlib, 2001-də gəlib. Buna görə siz, sizin ananız, atanız sağ ola ola. Bu adam qeydiyyata kimi vasitəsindən düşüb. Bu mənzilin ümumiyyətlə 20 av ünvanıdır bura. Saxta sənətlər əsasında, hə, belə yox. Dövlət restoranı. Qonşunun elə bir sənəti var ki, bura 21 adım, 22 adım. Burada bunu ümumiyyətlə sənət deyən bir şey yoxdur. Sokağın kağızdan gətirin, sənət deyən bir şey yoxdur. Sokağın restoranı. Qonşu xanım deyir ki, 25 şubaya bölürəm. Hələ mən bura. Onu gətirin ki, kısa çəkək. Gətirin, çəkək. Burada mən atar deyirdim. Mən bu evi girməliyəm. İndi yoldaşım deyir. Bax bax, buna bax. Alınırmı? Alınırmı? Baba da o qapını açardır. Biraz belə dur, arxalı tərəfə. Gedir, mən necə girim? Gözdə şu anda qalırım çöldə. Mən yox. Bu açar oradan girməlidir. Dəyişdirib də. Açar dəyişilib. Gördüyünüz kimi dəcə açar. Dəyişdirilir. Sonra da biz ona hansı qanun əsasında bu dəyişdirib atarı və sizə giriş çıxış imkan verir. Sonra atdı icra məmurusu. Amin Əmrov gəlib deyir. Bu açarı dəyişib. Atlar Amin Əmrovun üstünə. Məhkəmə icraçısı dəyişdi. Bəli, icra prosesi şöbəsinin Amin Əmrov var icraçı. Atlar onun üstünə ki, Amin Əmrov gəlib açarı dəyişib. Dövlət dəyişdirir. Baş verin bir dənə. Keçdilər içəridə. Orda gedir işığa da alındı. Bir dənə gəlin. Gələr həyətdə çəkin. Hanım, neçə ildir burada gəlirsiniz? 2003-dən mən bu evdə gəlin gəlmişəm. Bu evə? Bu evə gəlin gəlmişəm, mən ondan qabaq. 2005-də o evə gəlin gəlib. 2001-ə saxta sənəd burada. Burada qoyuluruz. 2001-ə sənəd əsaslanıb ona 2001-ə. 2001-ci ildə bu evə gəlirsiniz? 2000 mən 2003-də gəlmişəm evə. 2003-də siz gəlmisiniz, 2005-də o gəlib. 2005-də o gəlib. Bu indi 2001-ci ilə özünü qeydiyyata saldırıb, siz burada evdə gəlin olurlar. Bizə qoyuluyor bizə burada. Hansı otağa gəlin gəlmişdin? Mən bu ev otağa gəlin gəlmişdim. Bunlar mən gələndə bunlar hamısı var idi burada. Kiçili olubdur burada. Hə, burada kiçili olubdur, hamısı. Özün bura qeydiyyata salıb, deyir ki, bu ərazi mənim. Bunların atası öləndən sonra qeydiyyat kağızını çıxardıb, başının altını qoyub, neçə gizlədibdi, ondan sonra çıxardıb, bunları bax, bir-bir evdən qoyulub. Mənim uşağımın bir yaşı var, bir canlı uşaqla məni qoyuladı çölə. 12-ci bölmədən çağırış edir. Çağırış edin, bizə bir əlac edin. Arda Həsənov, həm qeydiyyatı alır, həm də qonşuda 2 nəfəri tutub. 2 nəfəri tutub həbs edir, bizim evimizə oğru girib. Qardaşım vətənovla qanından keçdi. Atam ifadə verib orada, Samsun prosesindəki. Biz rayona dəfnə gedərkən, qayıtlıq gördük ki, evimizə giriblər. Kim girmişdi evimizə? Qonşuluqda yaşayan Elgün, Kamal Əmov, bir də Sadiq Kərbulan Sərdi, bir də qonşumuz. Arda Həsənov tutub 2 nəfəri cinayət çatır, sonra da götürür. O, vardır, indi göstərəm. Götürür tez zamanı bura qeydiyyat alır. Buna bax. Bunu da vermir. Şəhətlərdən sonra Gülbanı verir. Bu Arda Əbül Həsənov. Arda Əbül Həsənov Məmməd Hüseynoğlu. Sabunçalar məhkəməsi sərdə olubdur. 2006-cı ildə cənab prezident məhkəmə hüquq şurası tərəfindən işindən azad edilir. 2005-də gəlir, 2003-də gələni qovur. Deyirsən burada yaşamamsın, sən bura gəlin gəlmirsən. Mən gələndə bu fikirlər hansı var? Hanım bələdiyyəsinə versin. 2000 bura sənəd düzəltir. Saxta sənəd düzəltir. Sizin toy kasetləriniz orada durur da. Şəkillərimiz var, şəkillərimiz də var. Şəkillərimiz var, bu şəkillərimiz var. Bu da reis yeridir. Bu ünvan yoxdur, bir dənə qurbu olun bunu, ya siz oxuyun, ya mən oxuyun. Bakıyar, Sabunçur, Balaxanın qəsəbəsi, bölgəliyin, kölgələdir. İkinci mədən küçəsi 20A ünvanında məlumat verilməsi ilə bağlı müraciət Daşınmaz Əmlakın Dövlət Kadastr və Reisdir Publik Hüquqi Şəxsinin bir sayılı Bakı Ərazi İdarəsindən baxılmışdır. Bununla əlaqədar olaraq bildirir ki, qeyd olunan ünvan koordinatlarını nəzərə almaqla qeydiyyatdan keçməsi ilə bağlı məlumat aşkar edilməmişdir. Zabit olsun. Bu ünvan yoxdur. Yoxdur, bir ünvan yoxdur. Allah, bu da deyir Balaxanı, burada deyir Neftin ərazisidir. Bu da Balaxandan gələn Bahadır Aşmov. Hasan Xanlan da. Yoxdur da deyir, bura Sokarın düzük deyil. Bu bunun saxtası, bu da bunun Sokarı. Sokar da deyir ki, bura Neftin ərazisidir. 2012-ci də verib Balaxan Oil LTD kampaniyaya. Amma necə oldu bura qeydiyyata düşdü bu? Balaxanlar var burada qeydiyyata düşə bilmir. 2005-ci ilərə gəlib 2001-ci ilə. Ən əsası nədir? Necə təvəllüdsüz? Mən 92. Necə ildir burada yaşayırsınız? Burada qeydiyyata düşə bilirsiniz bura. Yox, 2 yaşımdan bura gəldim. Rayonuna köçdüm. 94-cü ildən burada. Amma necə ildir burada yaşayırsınız? Qeydiyyata düşə bilmirsiniz. Axsaq rayonu aşağı kətənə gəlmişəm. 94-cü ildən bura köçmüsünüz. Burada böyümüsünüz, burada məktəbə getmisiniz. 209 sualı orta məktəbə oxumuşam. Elçin müəllim olub, mənim müəllimim hamı da bilir. Sonra Baladinov Zülfiyə, Əldənə məsələn var. Hanım, siz də qeydiyyatda düşə bilmirsiniz burada? Yox, yox, hanım, yox. Neçə ilə yaşayırsınız? Mən burada anadolu burada böyümüşəm. Bura 2011-də köçmüşəm. Hər yerə müraciət edirsən, müraciət eləmişəm bələdiyyə, kənd səviyyətinə. Mümkün də yox. Mümkün də yox.
nə adından, nə siyasətin sayəsində bunu 2001-ci il qeydiyyatına necə düşübdü? Saxta sənədlə, saxta şeylərlə necə olacaq oğlum? Saxta. Siz deyirsiniz ki, burada doğulmusunuz, burada böyük. Mən anadan burada olmuşam. Burada ümumiyyətlə ümum var. Yoxdur. İkinci mədən. Vəssalam. Elə bu köçəndən elə o ümumdan da biz olmuşuq. Hanım da deyir ki, illərlə çalışıram. Bəli, bəli, illərlə çalışıram. Biz evimizə bir dənə kağız qoymamışıq, kağız ala bilmirik ki. Həqiqətən də biz bu ünvanda yaşayırıq. Necə olur ki, sənət çıxartır evə? Mənə köhnə ünvanımla araşdırırlar. Necə olur da bu? Onda o sənətdən bizə də versinlər də bir parça kağız ki, qoyaq başımızın altına ki, yəni rahat yataq. Biz bu evdə yaşayırıq. Sizdə qonşularının imzası var idi. Sizin burada yaşamağınız, almağınız. Bəla prezidentə də yazmışıq. 28 nəfər məhdud yazmışıq. Hamısı insanlara çəkir. Mən xahiş elədim sizdən də, hər birinizdən də vurğun olaram. Bunu cənab prezidentə, Kamran Əliyevə. Xahiş eləyirəm. Nə olar bu? Fərid Əhmədova, Əliyyə nazirimizə. Bir bu məsələni aydınlaşdırınlar. Bu saxta qeydiyyat nədir ki, bizim qeydiyyat nə deməkdir? Olduğun yer üzrə qeydiyyat. İzləyicilərim soruşur ki, polisə müraciət etmişsiniz. Bəli, etmişik. 3 saatdir qardaşı. Ali məhkəmənin sədrinin qəbulunda olmuşuq. Deyir, qeydiyyatı olmaq nə deməkdir? 3 saatdir polis gəlmir. Mədəm işlə, yeni təhsil magistrası. Sonradan saxta yolla evə girmə alınmanın... İmzalara bax, qurma olaram. İmzalara bax, buna bax. Gördüyünüz bu olanlar. İmzalara bax. Bu yeşətdə olanlar burada böyüyüblər, bu kız bu evdə böyüyüblər, 2005-də analıq gəlir bu evə. Siz oxuyun, siz oxuyun. Əlimdə fənər var. Yazıb növzə edirik ki, biz hər birimiz müxtəlif vaxtlarda Bakı şəhər Sabunçu rayonu Balxana qəsəbəsi ikinci mədən küçəsində yaşayırıq. 94-cü ildə Aksu Ranaşa sakini mərhum Məmmədov Məhəmmədəli Həsən oğlu Bakı şəhər Sabunçu rayonu Balxana qəsəbəsi ikinci mədən küçəsi 20A sayılı evin yerləşdiyi torpaq sahəsini almış və həmin torpaq sahəsini ailə üzvləri olan həyat yoldaşı Məmmədova Gülsün və oğlanlarla birlikdə yaşayış evini tikmiş və yaşamışdılar. 2004-cü ildə həyat yoldaşı Məmmədova Gülsün rəhmətə getdikdən sonra 2005-ci ildə Beyləqan rayon Mirabad kəndindən gəlib, sakini Səfərova, o vaxt Səfərova, indi Məmmədova qeydə düşəndən sonra Leyli Əli qızının uşaqlarına baxmaq üçün yaşadığı Bakı şəhər Sabunçu Balxan qəsəbə 2-ci mərdən 20A sayılı evə gətirmişdir. Həmin müddətdən sonra Məmmədov, Məhəmmədəli, Həsən oğlu və oğlanları həmin evdə yaşamağa başlamış. Həmin evi tikib, tikinti işləri aparmış. Abalaşdırmış. Bulıqçı kimi gətirir uşaqlara baxmaq. Gənc ailə dağılmaq təhlükəsindədir. Gənc ailənin onlar az yaşlı uşaqların yaşamaq hüququ haqsız olaraq mərhum edilir. Kənd ailə saxta sənədlər əsasında səhvil vəziyyətdə salınaraq küçələrə atılır. İmzalar vəsəlidir. Tüm qonşuların imzalarıdır. Bura kim? Hamısı mı? Hamısı qonşu. Sabunçu rayonun icra başçısı Adil Vəliyevdir. Heç müraciət etmirsiniz bizim Adil müəllimə. Hara? Adil müəllimə, icra başçısına. Etməmsiniz. Rayonun başçısıdır, aqsaqqalıdır. Yəqin ki, səsinizə səs verər. Dörd uşağı, bir qadın gələ. Qardaşın da salayıb, evladları kiçiyə atalar. Ailə qadın uşaq bura. Bahar Muradovaya müraciət eləmişik, o yönləndirib icra hakimiyyətinə. Bəlkə indi səs verələr. Məhkəmə bildiriş edəcək. Bəlkə indi səs verələr. Ailə qadın yönlər tamçılır məhkəməsində. Siz bu saxta sənədləri prokurorluğa da biz təqdim eləmişsiniz. Hal-hazırda sizinlə əlaqə saxlayıbdır. 2 gündür icraata götürüb sənədlərin kötüyü araşdırılırmı? Bəli, araşdırmadadır. Sabunçu rayon prokurorluğunun araşdırmasındadır. Yəqin ki, qısa gün müddətinə dəvət keçən ay baş prokuror Kamran Həsənov, Kamran Əliyev üzr istəyirəm. Sabunçu rayonda vətəndaşlarla görüşü var. Niyə getməmişsiniz? Bilmədim, bilmədim. Rayonlarda olur siz. Nə getməmsiniz Kamran Əliyevin qabuluna? Çox gözəldir qarşıdır. İndi bu ərazilərdə Bakı şəhərində harda olur olsun vaxt eləyirəm bazardım qədər. Bu imkan versə bunun qardaşı qapıları bağlayır, qalmışam pis vəziyyətdə. Bütün günü məhkəməyə gedib polisə. Bu yaxınlarda Daxili İşlər Nazirimiz Cənab Vilayət Eyvazov vətəndaşlarla qəbul olacaq.
gedin müraciət edin. Görürsünüz ki, 3 saatı 102 xidmətinə zəng vurmuşuq. Gələn yoxdur. Hamı qorxur bu xanımdan, Leylidən. Nə görə qorxurlar bu Leylidən? Balta ilə vurur ona görə. Balta alır əlinə. Balta ilə vurur. Bəli, bəli. Damadı balta ilə vurur. Ya dərinə, ya xanımdan, ya balta ilə vurur. Qonşumuz da şikayət etiraf olunub. Onun adı çıxıb oradan, saxta sənətlər əsasən, Reyhan Mədət qızı tərəfindən. Qonşumuzun da adını salıb. Şahid kimi salıb, gətirsin, çantadadır. Bir dəqiqə göstərdim, bütün dünya gəlir. Şahid kimi qonşunun adını yazdırıb ora. Xəbəri olmadan yazdırıb, görəcəyə bu 2001-də, qonşu da deyir, bizim nəvələ gətirmək yoxdur. 2001-də bu qadın burada olmuyor, olmuyor. Bəli, bəli, qonşu da deyir bizim, amma, bəli. O at familiyan nə deyir? Məhkəmədə də olur. Gəlin gələndə qaynana o uşaqların əsl anası, əsl qaynananız bu evdə yaşayır. Belə ola bilər ki, 2001-ci ilə bu adam bu evə gedib. Başqa prokuroruna yazıb. Onda bu qabaqda görürmüş, bilirmiş. Gəlin gələcək, gəlin 2001-dən gedəcək. Bu adı salıb, sağ ol. Dedi, bu sağ ol. Həsən, bu sənədləri yığırsan. Bunu buranı çəkin. Sizdən xahiş edirik ki, Sabunçu rayon məhkəməsinə təqdim edilmiş imza edən şəxslər Quliyeva Ulduz Zəfər qızı, Sonayev Şakir Musaoğlu və Əliyeva Seyyan Əkbər qızının adından imzalanmış saxta aktın araşdırılması və kimlər tərəfindən saxtalaşdırılmasının araşdırılmasını təmin edəsiniz. Sonayeva Reyhan Mədət qızı. O imzanı kim təsdiqləyib, o şahid kimi? Kim təsdiqləyib ki, o imzanı? Onun prokuroru var. Hansı prokuroru? Vermişik Samsun prokurorunu. Arzu prokuroru. Əmir Həsənov verib bu işləri. Bu qeydiyyatı Arzu Əmir Həsənov verib. Samsun məhkəməsinin sədri. Baxın. Axı prokuror da ora imza atmalıdır. Yox, yox. Bu hökmü verən araşdırır. Bu hökm eləyən var. Bu adam iki nəfəri tutub bizim evdə oğurluqda. Aha. Qonşuluqda yaşayan Kamal. Oğlu Elgün, hamı da tanıyır mənimdə. Yəni ki, burada yaşamışsınız, o demək istəyirsən. İndi burada içəridə yazıb ki, biz rayona getmişik dəfinə əlaqədər. Gəldik ki, ən maraqlısı nədir? 2001-də evimizə uğru girirdik. Bizim rəhmətli anamız, atamızdır burada zərər çəkmiş şəxs. Arzu Əbləhsənin sədrliyi ilə cinayət işi açır 2 dənə qonşuya. Amma 2001-ci ilə təəssüflər olsun. Leyli xanım müraciət edir ki, evi mən tikmişəm, mənim ev mənə qeydət alır. 2001-də də evə qeydət alır. O da şəhid qardaşımız. 2001-ci ildə rəhmətlərin bəyaparanda. Bəli, bəli, bəli. Həmin oğlu hadisəsi baş verir. Deməli, iki nəfəri tutur, həbs edir, sonra da gətirir, biz rayonda olurlar, bunu bura qeydət alır. 2005-də gəlmişdir. Asan dünyasını dəyişir, biz evdən qovur, çıx bura mənim. Seri pasportu ilə, gizli. Seri pasportu ilə, təəssüflər olsun. Hər şey gördüm, orada atamın rayonda olmanı. Cinayət işi buradır. Gördük. Fevral anda Sadiq adlı şəxslər işlədi. Bu evə girmək 2 dəfə olub. Qonşunun xəbəri yoxdur. Hakim təsdiqləyib ki, iki qonşu. Peçatsız akta peçat olar. Məsəl üçün də deyərsən ki, icraat məsəlçün Balaxanı, Arasanı peçat vurubdur. Bir dəfə peçatın bir şey var. Hocam telefonda olmalıdır. Siz bir vəkil tutun. Vəkil tutmuşuq, bəli, şükürlər olsun. İndi vəkillərimiz yaxşı vəkillərdir, araşdırırlar işləri. Amma yenə də biz cənab prezidentdən, prokurorlarımızdan xahiş edirik, bu işə hüquqi qiymət verilsin. Yəqin təhlükəsizliyinizi təmin etmək üçün polis gəlməliydi. Bəli, bəli. Hamı şəkil yazığın vurdular, başını yardılar, 7 dənə kiş qoyur. Görsətmədə qanun. Bu deyə həyatı tuç olur. 11 mart 2005, bax, 11 mart. 02 nömrəli qeydiyyat 2005-ci ildə var. Nicar təsdiq eləyir bəli. 2005. O nicar nicar kağızı. Bəli, 2005-lərə gəlir. 2001-ə daldala qeydiyyata düşür. Pasportundan kimin prosedur? SSR pasportundan. O harda o kəbin kəsilib? Hansı rayonda? Aksaq rayonunda olub bu hadisə. Harda? Aksaq rayonunda. Aksaq rayonunda sizin kiminiz var? Orada da bizim evimiz. Eviniz orada. Hə. Əslində orada. Oralısınız. Belə. Mən ona görə deyirəm ki, bezmişəm, qurban olaram. Bilmirəm uşağın nəşə olun. Xaş edirəm, bilmirəm uşağın yeməyini alasan, bütün uşağa baxasan. Tədbir görülmədi, başını vurdular, yardılar. İndi də baltayla vurdu. Hə, o qanlı efirdə göstərmə. Bəl, bəl, bəl. Həsəndir. Məmməd oğlu Leyli Əli qızı, bax, başını vurdu, yardı, tədbir görülmədi, bax, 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 bax,
həstəxanada tikişi. Bu toydan öncə olmuşdu. Nəyəmə gəlir? Bəli, bəli. Başını yardılar, tədbir görülmədi, sonra da balta ilə hücum çəkdi. Balta da diski var fakt əlimizdə. Xahiş edir, tədbir görülsün bu insan barəsində. Həm saxtakarlığı, həm o vaxt belə... Bunun adını nə qoyaq? Evin əşyalarını, buna ailə... Siz bir də 102 xidmətinə zəng edin, daxil edin. İşte bir daha yığın. Işığı söndürür, deyir, yaxşı edin. Mən neyinim qurban olayım? Tədbir edin. Harunluyuk da, insan harunluyuk. Nəzarət götürülmür, araşdırılmır, işə baxılmır, bu da belirir. Sən yığdığın oldu, sən yığdığın. Onlar yığdı gəlmir, çünki onlar şərhədə donuyor. Qeydiyyətə düşüb növələrdir. Dəyərli izləyicilər, 3 saat onlardan polis görməsinə. Məhkəməyə işləri həll edir. Çıxda icra məmuriyamını çəkmişəm, deyir. Polis xidməti də gəldi. Gəl, sən bax, görsənəl əyləyəm. Polis gələn kimi Leyli xanım açdı, ışığı yandırdı, Leyli xanım qapını açdı. Leyli xanım, sən əftər də gətirin. Çər gəldi. Salam əleyküm, hər vaxtınız xeyirli olsun, sizi çəkmirəm. Sizi bura gələndə bu qaçını tıxırlamışdı. Təmiz ışığı, qazı, suyu söndürüb. Uşaqları da giroq saxlamışdı. Qaçını açırlar, oradan dəmirlə birinci həyətə. Canlı yayın gedir, çox hər şeylər maraqlanır bu əliyinlə. Uşaqların təhlükəsizliyini təmin edin. Artıq dərəcə qayıtlar. Bir il öncə mən bu həyətdə olmuşam, diğer axşamı. Balta ilə gəlib görmüşəm ki, soluqsullar dağılır. Canlı yayını bağlayaq istəyirsiniz. Işığı söndürür, qalq söndürür. Mümkünsə baxmayacağız da, suya, yaxşı. Dəyərli izləyicilər, polis əməkdaşları gəldi və bizə xahiş etdilər ki, canlı yayımı bağlayın, biz tədbir görərik. Təşəkkür edirəm izlədiyiniz üçün. Sağ olun, kanalımıza abunə olun. Abunə olun ki, görürsünüz də Ulduz xanımı. Leyli xanımı, üzr istəyirəm, mən buna nə Ulduz deyirəm, bilmirəm. Leyli xanım, oğlunuz yox, qızınız yox, başqa mənə də demirəm, götür evlatlardır. Ömürə vəfa yoxdur. Bunlar da sizin evladlarınız. Nə olar Leyli xanım? Kanalımıza abunə olun. Təşəkkür edirəm.